Salam, hər vaxtınız xeyir. Dadlı Duzlu kanalına xoş gəlmisiniz. Bugün biz balıq kotleti bişiririk. Balıq kotleti üçün bizə lazımdır. Bir ədəd balıq, istənilən balıq ola bilər. Mən kütün balığından istifadə edirəm. Orta boy soğan, duz, zövqə görə istiot. İndi keçək, biz balığımızı ət maşında keçirdik. Balığımızı çəkdik, qutardıq. İndi balığımızın duzlu istiyotunu vuraq. İndi isə yağımız isinsin. Yağımız isinəndən sonra kotletlərimizi qızartmağa başlayaq. İndi kotletlərimizi düzəltməyə başlayaq. Gördüyünüz kimi kotletlərimiz hazırdır. İndi isə keçək kotletlərimizin qızarmasına. Gördüyünüz kimi xanımlar, kotletdə heç bir un bundan istifadə etməmişəm. Gördüyünüz kimi kotletlərimiz hazırdır. Onların bir yağdan çıxardım. Buyurun, kotletlərimiz hazırdır. Nuş olsun. Kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Gələn videolarda görüşənə dək.